Zamanlar bir testdir. Deməli, biz nəzər yetirməliyik zaman uzlaşmasını taparkən bağlayıcımıza. Bağlayıcımız sinsdir. Bilirik ki, sinsdən sonra standart qaydamız var. Keçmiş sadə zaman istifadə etmək lazımdır. Keçmiş sadə zaman. Əvvəlində isə gəlməlidir bitmiş zaman. Uşaqlar, bu indiki bitmiş də ola bilər. Həmçinin keçmiş bitmiş zamanda ola bilər. İndiki bitmiş zamanda ola bilər, keçmiş bitmiş zamanda ola bilər. Odur ki, sinsdən sonra keçmiş sadənin gəldiyi yeganə variant A və Y variantıdır. Və qeyd edək ki, sinsdən əvvəl bitmiş zaman olmalıdır. Ar bitmiş zaman deyil, sadə zamandır. Ona görə doğru olacaq A variantı. Yəni sinsdən sonra keçmiş sadə əvvəlində isə indiki bitmiş zaman. Murad və Elcan məktəbə getdiklərindən bəri yaxın dost olublar. Deməli, keçmiş sadə və indiki bitmiş zaman sinsin uzlaşma qaydasıdır.